Azərbaycan oxusun. Şairin sənəti de şehirden sarang sokusun. Bu güzel şiirlerin çoxdan məsəlif sokusun. Hüsnünə vali olur, itirir güllər qoxusun. Oldun dillər əzbəri, qoy bütün aləm oxusun. Umma ki, vəsv etdiyin Azərbaycan gözəlləri, uzaldı heykəlini, rəsminə xalça toxusun. Şair, gəl cəhd eləmə yazdığın bu qəzəlləri, dinləsin, like eləsin, Azərbaycan oxusun. Şairin şiirləri bil ki onun haq səsidir, möhtəşəm qəzəlləri ruhudur, həm nəfəsidir. Vətənin şairləri şeiriyyətin zirvəsidir, onusu İlqar Özü, həm də bu xalqın bəsidir. Onusu İlqaram, əqlim, kəmalım, xalqa xidmət etmək olub amalım. Yaşayan bir insanım ben. Gayretli, şerefli, devleti, malı, vatan için yaşayan bir insanım ben. Vatan için yaşayan bir insanım ben.